Ben hesap edirəm ki bugünə qədər tərtər cinayətlərində əli olan həmin o yırtıcı cinayətkarlar cəzalanmalıdır. Yəni bunlar bilirsiniz dünya cəza deyək ki mexanizmləri əgər hansısa bir cəza mexanizmləri haqqında biz araşdırmalar aparsaq mən hesab edirəm ki hətta iqtidai icma dövründən bugünə qədər bu yazılanlar elə bir rəqəmlərdir ki belə bir cəza mexanizmləri yalnız o konslager həbsxanalarında tətbiq olunur. Tərtər cinayətlərinin açılması cəmiyyətin bir nömrəli tələbinə çevrilməlidir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı sosial sahə üzrə ekspert İlqar Hüseynli deyib. Ekspert, Tərtərdə tətbiq edilmiş işgəncələrin müqayisədə bəlkə də konslager həbsxanalarında verildiyini bildirib. 2022-ci ilin necə adlandırılmasından asılı olmayaraq, xalqımız bu il tələb etməlidir ki, tərtər cinayətkarları cəzalandırılsın deyə İlqar Hüseynli əlavə edib. Bu məsələ artıq bizim bir milli məsələmizə çevrilməlidir. Bəli, təbii ki, milli məsələmizə çevrilməlidir. Və mən Azərbaycanın ümumiyyətlə mental dəyərlərinə uyğun gəlməyən, Azərbaycan millətinin milli dəyərlərinə uyğun gəlməyən bax belə bir cəza mexanizmlərinin tətbiq olunması dəhşətli bir faciədir. Mən hesab edirəm ki, bəli, məhz bir daha vurğulayıram ki, biz yaşadığımız ilin adlandırılması ümumiyyətlə mən bu tezisini özünü qəbul eləmirəm. Bu haradan götürülüb, hansı ictimai siyasi bir baxış altında formalaşıb bu illərin adlandırılması mən deyə bilmərəm. Ümumiyyətlə, mən onu prinsipcə qəbul etmirəm. Amma bu ilin necə adlandırılmasına sunaraq, 2022-ci il xalqımız tələb eləməli ki, tərtər cinayətkarları cəzalansın və bu təhqiramiz bir deyək ki, işgəncə Azərbaycan xalqına, Azərbaycanın haqlı mövqeyində dayanan, döyüşdə savaş aparan oğullarına qarşı tətbiq olunan bu anti-Azərbaycan, anti-milli cəza aparatı mütləq zərərsizləşdirilməlidir, cəzalandırılmalıdır və bu yalnız hökumətin siyasəti yox, həm də cəmiyyətin bir nömrəli tələbinə çevrilməlidir.